ən çox bizə müraciət olunur ginekoloqlar və pasientlərin özü tərəfindən ki, bu düşük materialından biz testi niyə veririk, hansı səbəblərdən aparılır. 2 və daha artıq düşük və inkişafdan qalma olduqda mütləq ginekoloqlar kariyotip analizi, yəni xromosom analizini verməyə məsləhət görürlər. Niyə məsləhət görürlər? Çünki düşüyün səbəbini araşdırırlar ki, bir dəfə düşdü, iki dəfə, üç dəfə və yaxud da inkişafdan qaldı. Biz bilək görək, bu xromosoma bağlı bir şeydirmi, yoxsa qeyri-xromosomal bir problemlərə bağlıdır. Ən çox biz aşkarlayırıq 16-cı xromosomun trizomisi olan düşüklərdə ki, 16-cı xromosomun trizomisi əksər hallarda hamiləliyinin 12-ci həftəsinin altında düşüklərlə və yaxud da inkişafdan qalmalarla nəticələnir. Bəzi translokasiyalar var ki, xromosomlarda onlar da hamiləliyin ilk trimestrində ya inkişafdan qalmalar olur və yaxud da düşüklər olur. Əsas niyə verirlər? Çünki səbəbinin xromosoma bağlı olduğunu bilmək üçün.